Ən çox maaş alan peşələr ölkədən ölkəyə eləcə də iqtisadi və texnoloji tendensiyalardan asılı olaraq dəyişir. Müsavat.com xarici mediada da xəbər verir ki, ümumiqdə yüksək maaşlı peşələr adətən xüsusi bacarıqlar, geniş təhsil və təcrübə tələb edən sahələrdə olur. Son illərdə ən çox qazanç gətirən peşələr arasında həşadacılara qeyd etmək olar. Cərrah və anesteziyoloqlar. Tibb sahəsində işləyən, xüsusən də cərrah və anesteziyoloq kimi ixtisaslaşmış mütəxəssislər çox yüksək maaş alır. Bu sahədə təcrübə və uzun illər təhsil tələb olunur, lakin yüksək gəlirlər var. Proqram mühəndisləri və IT menecerləri, rəqəmsal transformasiya ilə qədər olaraq IT sahəsində, xüsusilə də proqram mühəndisliyi, kibertəhlükəsizlik və bulud texnologiyələri ilə işləyən peşələr çox yüksək gəlirlidir. Maliyyə menecerləri və investisiya analitikləri, bankçılıq və maliyyə sahəsində çalışan yüksək səviyyəli mütəxəssislər, o cümlədən investisiya analitikləri və maliyyə menecerləri yüksək maaş alan peşələr arasındadır. Pilotlar və aviasiya idarəçiləri. Aviasiya sahəsində çalışan təyyarə pilotları və idarəçi heyət də yüksək maaş alır. Bununla belə bu peşədə dəqiq biliklər və uzunmüddətli hazırlıq tələb olunur. Hüquqşünaslar və məsləhətçilər. Xüsusilə iri şirkətlərdə çalışan hüquqşünaslar və hüquq məsləhətçiləri yüksək maaşlı peşələrə aiddir. Bu peşədə müvəffəqiyyət qazanmaq üçün güclü analitik bacarıqlar və uzunmüddətli təcrübə vacibdir. Əczaçılıq və bioteknologiya mütəxəssəsləri Biotehnologiya və əczaçılıq sahəsində çalışan mütəxəssislər, xüsusən yeni dərman və texnologiyaların inkişafı ilə məşğul olanlar yüksək maaş əldə edə bilərlər. Mədən mühəndisləri və neft-qaz sənayesi mütəxəssisləri, xüsusilə neft və qaz sektorunda mühəndislər və yüksək səviyyəli texniki mütəxəssislər də yüksək gəlirlə məşğuldurlar. Marketinq və satış direktorları, iri korporasiyalardan marketinq və satış bölmələrini idarə edən direktorlar və baş menecerlər də yüksək maaş alır. Onların əsas məsuliyyəti şirkətin gəlirlərini artırmaqdır. Süni intellekt mütəxəssisləri, verilənlər elmi, süni intellekt, maşın öyrənməsi kimi sahələr son illərdə populyar olub və bu sayədə peşəkarlar yüksək maaş əldə edə bilər. Tikinti və mülki mühəndislər, xüsusilə iri tikinti və infrastruktur layihələrində çalışan yüksək ixtisaslı mühəndislər də yüksək gəlir əldə edir. Bu peşələrdə yüksək maaş səviyyəsi adətən tələb olunan təhsil, təcrübə və biliklərin mürəkkəbliyindən irəli gəlir.